Salam hörmətli izləyicilərimiz, Salay qəsəbəsində möhtəşəm bir villa ilə qarşınızdayıq. Ucuz bir qiymətə satışa qoyulub, bax bir dənə belə qiymətədir. 2 mərtəbə villa, 4 sot yarımın içində, sənədlə 4 sot. Əla bir dənə qiymətədir. Qəşəng də bax bir dənə hələ başlayırıq burdan. Gözəl bir dənə bisketkası var burada. Əlanın əlası. Baxa bilərik bax bizlə. Bisketka var. Qardaş ki 10 minlər çox xərc qoymuşam. Buranın şüşə mən deyib qəşəng. Həm yayı oturmağa, həm qış oturmağa. Burası mərmərdir. Burada manqal xanası, şkafları, hər bir şey var. Keç hörmətli izləyicilərimiz baxsın orada. Əlanın əlasıdır. Burada da şam ağacları əkilib. Bu villanı əldən qaçırmaq olmaz, möhtəşəmdir. Tavan işləməri hazır, hamısı qaydasındadır. Gəlin keçirəm. Valla burada da qəşəng şam ağacları əkiblər. Burada gözəl bağlar hörmətli izləyicilər. Gəlin baxa. Əlanın əlası. Burada da indi toyuq imisi var qardaşım. Toyuq saxlayı təsarifatı var burada. Maşallah, kənd yumurtası da təmiz-təmiz yiyirsiniz. Qəşəng burada baba ağacdan görürsən. Evi də çək, evi çək, möhtəşəm evi görsün, nə hörmətli izləyicilərimiz. Gəlin keçək hörmətli izləyicilərimiz, möhtəşəm evi görsün, nə hörmətli izləyicilərimiz. Əlanın əlası. Gəlin, hörmətli izləyicilər, bu evi əldən qaçırmaq olmaz. Bax, bir dənə belə ev. Deyim sizə ki, gəlin. Bax, burada görünən tıraqlıyıb, maşın cüyü tərəfindən. Hörmətli izləyicilərimiz, kamera sistemi ilə təhsis olunub, yəni başqa bir yerdə olsaq belə, burada 24 saat mühafizə olunur. Gəlin. Burada da biraz sövdə salınc evlər var, ayrı-ayrı. Qəşəng hər bir şey, betonla, üstündə su çəri, hamısı, motoru, evin yanının da arasına. Baxa bilərik. Kondisionerinə kimi hər bir şey var. Bu villa Əlimyanlıda ucuz bir qiymətə satılır. Özdə ki, super bir dənə qiymətə satılır. Gəlin, keçək hörmətli izləyicilərim. Bu evi alan udacaq. Bisetkası, hər bir şey var. Hələ qıdan padvalı, kürsüyü də sayacaq. Gəlin, keçək. 1, 2, 3, 4, 5, 6, 7, 8 daş. 8 daşın üstündədir. Qiymət də əla bir qiymətə verir. İndi inşallah keçəcəyik evlə tanış olmaq. Hörmətli izləyicilərimiz, keçdik. Bu girən kimi burada dəvədə dolabı var, qəşəng. Əla. Gəlin. Vav, hörmətli izləyicilərimiz, baxa bilərik. Qəşəng. Bir dənə keç oradan hörmətli izləyicilərimiz baxsın. Hörmətli izləyicilərimiz, baxın. Geniş bir dənə zaldır, 45 kvadratdır. İnteriyer və dizayn işləmələri söz ola bilməz. Tavan işləmələrinə söz ola bilməz. Yerdə bildiyimiz dədəbəli polundandır, lakranıb qəşəng qaydasında. Gəlin keçək hörmətli izləyicilər. Mətbəxlə tanış olmağa. Evin tutun sistemində alarm sistemi var, yəni çıxanda hamısı işlənilir. Vav, hörmətli izləyicilərim. Mətbəxə baxa bilərik, bu da radiatorlar da var. Qəşəng bir dənə mətbəx mebeli var, yəni dizaynı, tavan işləmələrində söz ola bilməz. Baxırıq, görürük hamısını qaydasındadır. Bu evi villanın çox üstünlüyü qalıba. Ana yola yaxındır, sakit yerdədir, havası təmiz yerdədir. Daimi yaşamağa da yarayır, bağ evi kimi də yarayır. Yəni, villanın hamısı ön planlardadır. Sonra burada sanuz evləri var. Deməli, bir dənə sanuz evi var. Keç göstərək, bir dənə işləmələri göstərək, kafeli göstərək. Göstər onun işarələri zadır. Baxaq bir dənə kafeli. Hörmətli izləyicilərim, baxın görünə qəşəng görünə işləmələri var. Hər bir şey qaydasındadır. Əlanın əlasıdır. Burada superdir. Burada paltar yansında yer ayırıblar. Hər bir şeyi göstərir. Hər bir şeyi göstərir. Belə evləri əldən qaçırmaq olmaz inşallah. Keçəcəyik indi ikinci mərtəbə ilə tanış olmaq. Hörmətli izləyicilərimiz. Bax belə bir yana variantdır. Bir də tavan hündürlüyü əladır. Xoşuma gəlirlər. Gəlin keçək. Mərmərlə işləmələrdir. Baxın. Bahalı işləmələrdir, ses elədir, yatmırlardır, hər bir şey qaydasındadır. Valla, deyərdim ki sizə, əlanın əlasıdır. Buranın bir belə şırnı yoxdur burada. Vav, hörmətli izləyicilər. İkinci mərtəbəyə baxa bilərdik, əlanın əlasıdır. Burada da balkon var belə. Burada da qəşəng balkon var, panoramadır. Özü fikir verirəm balkonu, hündür yerdir, hörmətli izləyicilərimiz. Sarayın ən hündür yeridir. Bələ var ya, gəl burada baxan, o dəri, eşik. Ses səvədi atırlar, hamısı qaydasında.
Xahiş edirəm beynə gəlin. Bir dənə də balkonu burada var. Hörmətli izləyicilərimiz. Balkonu bir dənə burada var. Qəşəng hər tərəfdən balkonu var. İkinci mərtəbədə tam təmirlidir. Burdan belə içərdən bir otaq. Burada bir qışın bahalı sanız yeri var. Baxa bilərik. Vav, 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 vav. Əla. Əlanın əlası. Yəni, icdə olur haqqı iyi mənim. Hələ o sözümdür, məşhur sözümdür. Keçək bir dənə burada otaq. Bir dənə yataq tanı buradadır. Bak, buranın balkonu var. Maşallah hər otağında ümumiyyə var, balkonu var. Tavan hündürlüyü ideal. Yəni, tam bura 2 mərtəbə hesab eləmək olmaz. Əlimiz çatmır. Əla yeri boğulur, qəşək. 2 mərtəbə villa. Super bir qiymətə satışa çıxarılıb. İnşallah real alıcılarımız büyüsün, zəng eləsin.